Rusya sülməramlılarının işğaldan azad edilmiş ərazilərlə bağlı gündə bir xəritə düzəltdiyinin şahid oluruq. Gah üçtərəfli razılaşmada nəzərdə tutulmuş əraziləri bu xəritəyə salır, gah Erməni vətəndaşlar üçün ayrılmış əraziləri genişləndirir, gah da absurd çizmə qaraları ilə ərazilərə yeni görünüş verir və bu hallar Azərbaycan cəmiyyətində suallar yaradır. Sülməramlıların Qarabağda missiyası nədən ibarətdir? onlara gündə bir xəyətə düzəltmək səlahiyyətini kim verib. Onlar Qarağaqda sülhü bərpa etmək üçün təmsil olunurlar, yoxsa sülhmədamlıların missiyalarını aşan fəaliyyəti bu saladı haqlı edir. Noyabrın 10-nda imzalanan üçtərəfli bəyanat əsasən Rusiya sülhmədamlıları Qarağaq bölgəsinə sülh-yatdatma missiyası ilə yerləşdirilib. Sülhmədamlıq qüvvələr tərəfindən Azərbaycan, Rusiya prezidentləri və Ermənistanın baş nazirinin 2020-ci il 10 noyabr tarixli birgə bəyanatı da nəzərdə tutulmuş hüdudları aşan yeni xəritənin təqdim edilməsi isə Azərbaycan ictimaiyyətində ciddi narazılıq, təəssüf və təəccüb doğuran son hadisələrdən biri oldu. Müşahidələr göstərir ki, Rusiya xəritələrlə manipulyasiya etmək və sülhməramlılar tərəfindən səlahiyyət çərçivəsinə aşan hərəkətlərlə öz öhdəliklərini açıq-aşkar pozur. Halbuki sülhməramlı missiyanın vəzifə və funksiyaları beynəlxalq qanunvericiliklə və bilə üçtərəfli bəyanatla tənzimlənir. Sülm Canlılar münaqişət hədəflərinin hər ikisinin razılığı əsasında müvafiq bölgəyə yerləşdirilir. Sülh məramlılar qədəssiz və neytral olmalıdır. Sülh mədamlılar yalnız mandatlarının hüdudları çərçivəsində və özünü müdafiə məqsədi ilə silah istifadə edə bilərlər. Əldə olunmuş razlaşmaların yerinə yetirilməsinə dəstək göstərilməsi missiyanın baş əvəzfisidir. Burada nəzərdə tutulmuş razlaşma üçtərəfli bəyanatdır. Razlaşmaya görə sülh mədamlılar Qarabağda təhlükəsizliyi və birgə yaşayışı təmin etmək məqsədilə mövcuddular. Onların missiyası Azərbaycan vətəndaşı olacaq ermənilər üçün ayrılmış ərazilərdə təhlükəsizliyi təmin etmək və gələcək birgə yaşayış mühit yaratmaqdır. Rusiya sülh mədamlıları da fəaliyyətini öz öhdəliklərinə uyğun qurmalydılar. Rusiya sülh mədamlılarının hazırki addımları isə üçtərəfli bəyanatda beynəlxalq hüquqa da sülh yaratmaq mandatına daha zidddir. Xocavənddə baş verən sonuncu erməni terror fəaliyyəti ardınca da Rusiya sülh mədamlılarının yaydığı yeni xəritə belə nümunələrdə dir. Bu dayanının köhnə tağlar və Çaylaqala kəndlərindəki izlənmiş erməni terrorçuları Azərbaycan ordusunun əsgərlərinə və mülki şəxslərə qarşı hücumlar etdi. Nəticədə öləm və yaralananlar var. Azərbaycan bundan öncə həm Rusiya sülh məramlılarına, həm də erməni tərəfinə belə hallar baş verəcəyi təqdirdə ciddi tədbirlər görüləcəyi bəyan edə xəbərdarlıq edib. Keçirilmiş əməliyyat nəticəsində hazırda həmin kəndlərdə Azərbaycan nəzarətidir. Əgər yeni hallar baş verəcəksə, Azərbaycan belə fi adekvat addımlar atacaq. Burada da artıq məsələ münaqişə yox, Azərbaycanın sərhədləri daxilində qanunsuz silahlı birləşmələrin terror fəaliyyətidir və Azərbaycan daxili qanunvericiliyinə eləcə də beynəlxalq hüquqa uyğun olaraq anti-terror əməliyyatı keçirmək hüququna sahibdir. Son əməliyyatlar da Azərbaycanın bu haqqından istifadə etməsi deməkdir. Adı çəkilən kəndlər terrorçulardan təmizləndikdən sonra Rusiya südmədamlıları yeni xəritə yayaraq bu ərazilərin mülki Erməni əhalisi üçün nəzərdə tutulmuş onların nəzəriyyət etdiyi ərazi kimi təqdim etdi. Bu birbaşa üçtərəfli razılığın hüdudlarını aşmaq deməkdir. Çünki həmin kəndlər Azərbaycan ordusunun nəzarətində keçən ərazilərdir. Sülhmədanlıq missiyalarına uyğun olaraq indiyə qədər bu ərazilərdən Ermən tezoçularını çıxarmalı idi. Bunu etməyiblər. Azərbaycan da terror hücumlarının edilməsindən sonra adekvat addımlar atıb. Sülhmədanlıq qüvvələrinin qeyri-reallıq olan son xəritəsinə düzəliş edilməsinə ciddi ehtiyac var. Çünki Azərbaycan iqtisai ində haqlı suallar və narazılıq yaranır və bu sualların hədəfi birbaşa Rusiyadır. Rusiya tərəfi yaxşı bilir ki, bu ölkənin sülm mədamlılarının Dağlıq Qarabağda yerləşdirilməsi Azərbaycan ictimaiyyəti tərəfindən birmənalı qarşılanmayıb və çoxsaylı suallara cəmiyyətin müəyyən qruplarının narazılığına səbəb olub. Baş vədən yeni hallar isə Azərbaycan ictimaiyyətində Rusiya sülhməramlılarına olan müəyyən etimat limitini əsaslı şəkildə sarsıdır. Azərbaycan ictimaiyyəti müharibə dövründə Rusiyanın Ermənistanı intensiv şəkildə silahlandırmasını yaxşı xatırlayır.